Mədəniyyət Nazirliyində kadr dəyişikliyi olub. Biqaz xəbər verir ki, Mədəniyyət Nazirinin vəzifələrini müvəqqəti icra edən Mədəniyyət Nazirinin birinci müavini Anar Kərimovun müvafiq əmri ilə Vasif Eyvazzadə aparat rəhbəri təyin edilib. Xatırladaq ki, Vasif Eyvazzadə bu vəzifədən əvvəl Nazirliyin aparat rəhbərinin müavini, Beynəlxalq Əməkdaşlıq və İnnovativ İnkişaf Şöbəsinin müdürü vəzifəsində çalışırdı.